Çıxış üçün söz verilir. Azərbaycan Respublikası Milli Məclisin sədri müavini cənab Valeh Ələsgərova. Axşamınız xeyir olsun, əziz dostlar, həmkarlar, qonaqlar, xanımlar və cənablar. Bugün və burada, bu gözəl Buta Palas konsert əyləncə mərkəzində biz Caspian Energy Integration Award 2010 və Brand Award Azərbaycan 2010 mükafatlarının təntənəli təqdim etmə mərasiminə iştirak edirik. Əlbəttə ki, hər şeydən öncə biz bu mərasimi hazırlayan, həyata keçirən, bu işlərdə əməyi, əziyyəti olan hər bir şəxsə, hər bir quruma və birinci növbədə Xəzər Avropa İnteqrasiya İşgüzar Klubuna, Caspian Energy Media Qrupuna həm minnətdarlığımızı, həm də təbriklərimizi çatdırmalıyıq. Bugünkü mərasimi mən həm də Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun bu klubda təmsil olunmuş qurumların Azərbaycanda və Azərbaycanla uğurlu əməkdaşlığının, uğurlu fəaliyyətinin bir nümayişi kimi görürəm. Əminəm ki, bu əməkdaşlıq, bu fəaliyyətlər doğma Azərbaycanımızın uğurlu inkişafının bir hissəsidir və bu proseslər bir-birindən ayrılmazdır. Ancaq bu gündə, gələcəkdə də dövlətimizin, ölkəmizin, millətimizin uğurlarından, nailiyyətlərindən danışarkən, araşdırarkən biz mütləq təməl nöqtəsinə, hesabat nöqtəsinə qayıtmalıyıq. Azərbaycan 1993-cü ilin ortasında hansı vəziyyətdə idi? Tarixi yaddaşımız olmasa biz heç vaxtı heç bir uğura nail ola bilmərik. Mən hər zaman, hər yerdə çıxış eləyəndə bunu mütləq qeyd eləyirəm. Heç zaman yadımızdan çıxartmayaq ki, biz hardan başlamışdıq? Bizi hardan çıxartmışdılar? Hansı uçurumdan, hansı dəhşətdən? Bunu həmişə yadımızda saxlamalıyıq. Allaha şükürlər olsun ki, bu ölkəmiz bu çətinliklərdən çıxardan ulu öndərimiz Heydər Əliyevin Azərbaycana hakimiyyətə gəlməsi nəticəsində apardığı siyasətin, uğurlu həyata keçirdiyi proqramların, planların nəticəsini biz gözümüzlə görürük və 2004-cü ildən bəri Azərbaycanın dünya ölkələri arasında iqtisadi inkişaf və başqa makroiqtisadi göstəricilərə görə birinci yerlərdə olmasının təməli o zaman qoyulmuşdu. Əlbəttə ki, ondan sonraki dövrdə bu siyasət, bu proqramlar, bu planlar təkmilləşdirərək, daha məharətlə həyata keçirilərək nəticəsini göstərdi və bu inkişafın bugünkü səviyyəmizdə olmağımızın bu dövlət proqramlarını bərabər, ölkəmizin başçısının həyata keçirdiyi siyasətlə bərabər Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun və bunu kimi qurumların da əməyi çox böyükdür. Bu şirkətlər arasında, insanlar arasında, ölkəmizlə xarici qurumlar, dövlətlər arasında işgüzar əməkdaşlığın yaranmasında, bir-birimizin aramızda olan etibarın yaranmasında və artmasında Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun böyük rolu olubdur və bu danılmazdır. Mən sizi bugünkü təntənəli mərasimdə iştirak edən hər bir şəxsi sizləri təbrik edirəm, salamlayıram. Mükafatları alanları bu başdan təbrik edirəm və Caspian Energy jurnalının yubileyinlə əlaqədar onun rəhbərliyini, hər bir əməkdaşını təbrik edirəm, uğurlar arzuluyuram. İşinizdə ölkəmizlə bərabər, millətimizlə bərabər yeni nailiyyətlərə sahib olaq. Çox sağ olun, minnətdaram.